Sənin reklam etdiyin şey 5 manat da olsa alınmaz. Qardaşım, artıq 5 ildir mən bu işlə məşğulam. Allah Taala əgər ruzu qapısını açıbsa, onun qabağını heç kim kəsə bilməz. Özü də ki, Bay Abbaslıda kostyumlar 189 manatdır, 5 manatlıq heç nə yoxdur burada. Onun üçün də insanların deməyi ilə deyil, əsas odur ki, Allah adamın köməyi olsun. Belə də ki, qardaşım, əgər gəlmək istəmirsənsə, sən mənim çörəyimə niyə bayis olsan ki? Burada insanlar işləyir, əziyyət çəkir. Türkiyədən fabrikdən kostyumlar gətirib burada satırlar, özü də ucuz qiymətə. Başqa yerdə 350 manata, 320 manat olan kostyum tək qiymət 189 manatdır. Almaq istəmirsən, alma. Amma belə söz yazmaq lazım deyil. Onsuz da sən nə desən də, əgər Allah Taala istəyibsə, müştəri gələcək bura. Mən daimi işləyirəm. Adam var, vremenli reklam edir. Amma mən daimi reklam edirəm. Artıq 5 ildir. Deməli xeyri var insanlara. E gəl al da Bay Abbaslıdan. Kredit də var. Kostyumlar 189 Sağ manat. ol sən. Heç ağzımı açmağa ehtiyac olmadı. Ağzı açma da sən. Sağ ol. Listen my attention, this is a nation, better big nation.